Son sutkada dünyada koronavirusa yoluxmalarda antirekord qeyd alınıb. Dünya Səhiyyə Təşkilatının məlumatına görə 24 saat ərzində dünyada 3,4 milyon nəfərin COVID-19 testinin nəticəsi müsbət çıxıb. Bu, pandemiya dövrünün ən yüksək sutkalıq yoluxma göstəricisidir. Yoluxmaların əksəriyyəti Amerika Birləşmiş Ştatları, Hindistan, Braziliya, Böyük Britaniya və Fransada müəyyən edilib. Yoluxma sayına görə dünyada ilk yerdə olan Amerika Birləşmiş Ştatlarında epidemioloji vəziyyət ağırlaşmaqdadır. Ölkədə omikron ştamının yayılması ilə əlaqədar son 2 həftədə sutkalıq yoluxmalar 3 dəfə artıb. Bu barədə Xəstəliklərə Nəzarət və Profilaktika Mərkəzi məlumat yayıb. Belə ki, həftə ərzində Birləşmiş Ştatlarda günlük yoluxmalar orta hesabla 750 minə yaxın olub. İtaliyada isə son bir neçə ayda ilk dəfə sutqalıq tələfat halları 300-ü ötüb. Günlük yoluxmalar isə yenidən 200 minə çatıb. Proqnozlara görə həftənin sonuna qədər bu göstərici 300 mini ötəcək. Həftə ərzində COVID-19 diaqnozu ilə xəstəxanaya yerləşdirilənlərin sayında da 30% artım var. Xavər Əliyeva, Ləman Təmirzadə, ATV Xəbər.